Salamlayıram əziz izləyicilər. Sizi böyük gələcəyə kiçik addımlarla verilişinin növbəti istedadlı qonağı Soltan Əmiraslanlı. İlk öncə salamlayıram Soltan səni. Neçənci ildə harda dünyaya göz açmısan? 2016-cı ildə Bakıda. İlk futbola hansı klubda başlamısan? İlk futbola Sərhədçidə olmuşam. Komandanın adı? Komandanın adı yox. Sadəcə fərdim. Daha sonra isə Amasya. Amasya komandasına gəldin. Neçə nömrə formanı geyinmisən? 11. 11 nömrə. Mövqeyin nədir? Sol içinə, sağ içinə. Winger. Futbola necə başladın? Əhvalatı var Futbola mı? həyatda marağım gəldi. Atama dedim ki, futbola qoysun. Və Qoydu. hərdim məşq, daha sonra isə Amasya. artıq Amasya. Məşqçin kim idi ilk məşqçin? Kamran, Kamran müəllim. İlbəsindir? İslam Kərimov. İslam Kərimov. İndi hal-hazırki məşqçidir. Yaxşı. Keçən mövsümdə istər çempionat oyunlarında, istər yoldaşlıq oyunlarında maraqlı bir oyun, yadda qalan bir oyun varmı? Möhtəşəm oynamısan həmin oyunda və yaxud da ki Sabah oyununda. sabah oyununda. Qol vurmusan mı? Bəli. Neçə dənə? Bir. Komanda qələbə mi qazandı? 300 bərabər. Bərabərliklə meydandan ayrıldınız. Uşaq futbolunda nəticə yoxdur, amma hesaba ona görə soruşuram ki, vurduğun qollar və s. Sənin üçün komanda yoldaşlarının ən rahat bir-birisi başa düşdüyü futbolçu kimdir? Atilla. Əcəba Sultanı. Yaxın mövqedə mübarizə aparsa o da hücumçu mövqeyindədir. Komandanın artıq dediyin kimi qeyd nömrəli formanı sənə veriblər. Amasya komandasının bir mövsüm isə daha bir liqada böyüyəcəksiniz. U10 deyil, U11 liqasını çıxış edəcəksiniz. Bu səni həyəcanlandırırmı və yaxud düşündürürmü? Daha çətin mübarizə birimiz gözləyir. Yadda qalanını sabahla qeyd etdin. Bəs elə bir oyun olubmu? Həmin oyunda daha böyük performans gözləmirsən, amma performansın aşağı səviyyədə olub. Qarabağ oyunu. Yəni, daha yüksək performans gözləyirdin, amma 4-2 hesabını nəzərdə tutursan. Həmin oyunda sizin qapısınız Murad da zədə aldı. Təbii o da sizə psixoloji olaraq təsir olmuşdu, daha sonra ayağa qalxdı. Həmin oyunda kimdən daha yaxşı oyun gözləyirdin? Öz sənin oyunun alınmadı, amma daha çox kimdən oyun gözləyirdin ki, həmin oyunda nəticəyə təsir etsin və yaxud da ki, qələbə qazansan? İbrahim. Amma o bir qol vurdu, amma çox yaxşı oynamadı da. Yəni, ondan daha yüksək performans gözləyirdim. Özün də həmin oyunda performans zəif oynadı. Ciddi bir zədəm olubmu indiyənə qədər? Almamısan, inşallah bundan sonra da almazsan. Futboldan heç olubmu? Futboldan uzaqlaşmaq istəmirsən? Olmuyor. Düşündün sanki. Amma düşündün, yox. Olma, yavrusu olma. Gezmisənmi klubunla bərabər başqa bir ölkəyə mi deyim, səfərə mi deyim? Biz Amasya uşaqlarından 3 nəfər idi. Neftçinin klubuna qatıb getmişdik. Atilla, mən, İbrahim. Hara getmişdin? Rusiya. Ulyanovsk. Ulyanovsk şəhərində. Turnirdə nə kimi xatirələr qaldı sənə? Orada dostluq oyunu oynadıq. Bir qol oldu. Vurduğun qol. Həmin oyunda qələbə mi qazandınız? Hə. Nəsə xatırlayırsan? Oyunlarda deyəsən 1-1 qalmışdıq. Penaltılarda qazandıq. Futboldan kənar başqa bir ölkələrə səfər etmisənmi indiyənə qədər? Etmişəm. Hara? Qətər. Qətərə. Azərbaycanda hansısa bir bölgəyə səfər etmisənmi? Bir-bir ölkələr var, Azərbaycan kifayət qədər. Qusar, Quba. Sonra? Adında deyil. Sən sinifdə oxuyursan? 5-ə keçirəm. 4-cü sinifdə oxuyursan, 5-ci sinifdə. Harada oxuyursan, neçə nömrə məktəbdə? 95. Harada yerləşir? Əhməd. Sinif rəhbərin kimdir? Günün xeyir. Direktor kimdir? Pərvanə Abbasov. Buradan onlara təşəkkür bildirmək istəyirsənmi? Bu dəqiqə sənin dilindən nə təşəkkür etmək istəyirsən onlara? Yaxşı var. Yaxşı varsınız deyirsən. Əziz direktor və sənin rəhbəri Soltan Əmiraslanlı isə belə bir söz deyir. Yaxşı ki varsınız. Dərslərini
oxumağın və məşqlərə təsir edirmi? Xeyr. Məktəblə eyni anda. Mən səhər sevməliyəm. Birinci növbədə oxuyursan, ikinci növbədə dərslərin olur. Yağışlı havada, hava şəraitinin pis olduğu vaxtlarda barza aparmaq. Çətin olur. Amma gedirəm. sevdiyin bir qida varmı, yemək varmı? Var. Aş. Sən mətbəxində şah yeməyi, plov, aş. Sevdiyin bir maşın növü? Audi. Audi. Markasını da deyə bilərsən, narahat olma. Audi. Sadəcə Audi olsun, Tamam. əl getmir. Yaxşı. Sevdiyin ölkə? İtalya. Bir sual vermək istəyirəm və bundan sonra futbola haqqında bir neçə sual verəcəm. Mən sənə saysız, hesabsız, hesab bitməyəcək qədər aş versəm, saysız, hesabsız Audi versəm və İtaliyada ömrünün sonuna qədər yaşamaq. Sadəcə futboldan 3 il uzaq qalacaqsın. Məcbur olsam bəlkə. Məcbur yox, öz istəyinlə 3 il. Məcburiyyət nə düşündürür? Yəni məcburiyyət Anamız atamız məcbur eləsə. o halda. Bakalım bütün hallarda. Yox. Azərbaycan klublarından hansında çıxış etmək istəyərdin? Bir millidə çıxış eləmək istəyərdim. Bir də Millidən, yəni Azərbaycan əsas millisi. Bir də Neftçi komandası. Yaxşı, Neftçidə sənə oynamaq hüququ verilsəydi, neçə nömrə formaya çıxış edərdin? 11. 11? Olur. Neftçidə bəyəndiyin bir futbolçu varmı? Qapıcı. Rıza Cəfərovdan söhbət edir. Qapısı mövqeyinə mi görə, yoxsa xarakterinə mi görə? Xarab. Sevirsən, yəni yaxşı insandır. Sənə bir komanda qurmaq şansı veriləcək. Komandanı quracaqsan. İlk öncə komandanın adı nə olacaq? Əfsanələr. Komandanın qapısından başlayaq. Oliver Kahn. O, Alman əfsanəsi. Qol maşınının qapıcısı. 2002-ci ilin dünya çempionatı xatırlayır. Həmin o əlini qırdığı, Yaşadık Ronaldinho vurduğu 2 qolla əlini qırdığı epizod. Çılğın Oliver Kahn. Müdafiə. Maldini. Stoper. Yəni ortada. Bəs yanında. Sergio Ramos. Cinahlarda. Roberto Carlos. Sol cinahda. Sağda. Carlos Alberto. Bəs yarım müdafiə xəttə. Ortada Iniesta. Zidane. Çoxdur bilirəm futbolçular, amma həmin 11-liyi elə bir futbolçu qoymalısan ki, o sadəcə əfsanə olmalıdır. Rodri. Rodri. O da maraqlı seçimdir. Bəs hücum xətti. Ən mazi və ən maraqlı o nöqtəyə gəldik. Sol cinahda Neymar. Aha. Sağ cinahda Lamine Yamal. Aha. Hücumda Messi. Orta. Forward. Maraqlı seçim idi. Cristiano Ronaldo heyətdə yoxdur. Yəni, sənə qurduğun heyətdə yox. Komandanın baş məşqçisi kim olar? Xabi Alonso. Xabi Alonso. Maraqlı seçim idi. Həmin futbolçulardan hansı birini meydandan çıxarıb özünü onun yerində oynatmaq istəyərdi? Dedik. Onlara heç kim çatmasaydı olub. Maraqlı idi. Bəs komanda yoldaşlarından varmı elə bir futbolçu ki, həmin o heyətə salmaq istədiyi? Yəni o futbolçular heç kim salmaq. Nə qədər ideal futbolçular olsalar da komanda yoldaşlarından, amma o heyətə heç kim toxuna bilməz və dəyə bilməz. Sultan Əmir Aslanlı deyəndə, yəni ümumi məfhum anlayış deyiləndə nə başa düşülür Sultan Əmir Aslanlı? Yəni futbol deyiləndə nə başa düşür? Həyat. Hər şey. Həyat yəni hər şey. Ab həyat, hər şey. Həyat suyu, özəlliyi, hər şey. Sənin seçimində sənin futbol elə bir sevgidir ki, milyardlarla insan bu idman növünə könül bağlayıb. Hər bir idman növündə fərqlilik var, amma futbol isə tam başqa bir dünyadır. Sən az öncə verdiyin cavablar ya atam-anam deməsə, heç bir qüvvənin qarşısında mən futbolu tərk etmərəm. Heç kim tərk edə bilməz.
sənin görünüşün, dünya görünüşündən söz edirik. Əladır həqiqətən də, çox xoş olur. Belə dünya görünüşü futbolçularla danışmaq. Olurmu, məsələn, məhəllədə futbol oynayarkən səni dəvət edən, amma sən getmirsən, zədə səbəbi ilə qorxursan və yaxud da ki, gedirsən komandanın məhəllədə ən zəif uşaqlar sənə verilir, çünki sən futbolçusan. Olurmu elə bir hallar? Bəzən. Bəzən, amma hər halda sən oynayırsan. Yüksək futbolundan yayınırsanmı, yoxsa çox az ondan oynayırsan? Həyətə düşürəm, amma velosiped sürürəm, futbol da oynayıram. Futbola az vaxt ayırırsan ki, zədə səbəbi ilə ki, Futbola çox vaxt. çox vaxt sərf edirsən. Və zədədən qorxmursan mı? Bir futbolçulara qorxmursan. Dünyaya yenidən gəlsən. Yenidən dünyaya gəlsən. Yenə futbolçu olarsan mı? Bir sual da vermək istəyirəm və səndən xoş olan müsahibəni çox istəyirəm, tamamına gətirim. Veriliş haqqında düşüncələr, amma çox xahiş edirəm geniş şəkildə. 20 mövzu əsnasında biz danışa bilmədik. Tam mən səndən fikirləri ala bilmədim. Sən istedadlı meydanda belə deyilsən. Amma kamera qarşısında belə oldu. Veriliş haqqında düşüncələri. Əla. Yəni, həyəcan indi gedir, amma belə düşündüyüm qədərilə səndən. Daha öncədən həyəcanlıydım. Bir sual da verim. Həyəcan indi gedirsə, indi bir sual da verim. Uşaq futbolu üçün, inkişaf üçün nə etmək istəyirsən? Hansı dəyişikliklər etmək istəyirsən? Doğrusu ot olsa meydan. Süni ot deyil, təbii ot olsa. Aha. Güclü oyuncular olsa. Yaşıl meydanların təbii ki, oyuncular. Minnətlərim, cənab Əmir Aslanlı sənə. Uğurların bol olsun. Addımların böyük, zirvələr ayağın altında, ümidlərin şəfəq ulduzu kimi sönməsin. Daima zirvələrdə olasan və zədəsiz, qətiyyətlə irəliyəsən və mən valideynlərin başda olmağına baxıb səni sevirsin. Təşəkkür edirəm, dəyərli vaxtını mənə sərf etdiniz. Uğurların bol olsun.